Realdasız, Azərbaycanın və keçmiş SSR-nin xalq rəssamı Tahir Salahovun cənazəsi artıq Təzəpirə gətirilib. Mədəniyyət Nazirliyinə verilən məlumata görə xalq rəssamı ilə vida mərasimi Çayşəhərdəki ev muzeyində təşkil olunacaq və birazdan sonra artıq xalq rəssamının cənazəsi Çayşəhərdəki ev muzeyinə aparılacaq. Qeyd edim ki, xalq rəssamı Almaniyada may ayının 21-də 92 yaşında müalicə aldığı xəstəxanada vəfat etmişdi və onun ölümü ilə bağlı Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva da nekrolog imzalayıblar. Qeyd edim ki, xalq rəssamının bir çox dövlət mükafatı laureatları olub və o, Rusiyanın Rəssamlıq Akademiyasının 1997-ci ildən vitse-prezidenti idi. Tahir Salahov Berlində vəfat etmişdi və may ayının 23-də Azalın xüsusi reysi ilə Frankfurtdan Bakıya gətirilmişdi. Bir daha xatırladım ki, onun cənazəsi artıq Təzəpirə gətirilib. Tahir Salahov haqqında qısa da olsa məlumat vermək istəyirəm. Onun yaradıcılığında daha çox portret, peyzaj və natürmort janrları üstünlüyü təşkil edirdi və o dünyanın bir çox ölkəsində məşhur rəssamlardan hesab edilirdi. Onun ən məşhur əsərləri isə Növbədən Qaydanlar, Bəstəkar, Qara Qarayevin portreti, Sənə Bəşəriyyət, Abşeron Qadınları və Odlar Yurdudur. O təhsilini Əzim Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Məktəbində alıb və daha sonra Surkov adına Moskva İncəsənət Məktəbində davam etdirib. Bir daha xatırladım ki, 92 yaşında Almaniyada vəfat edən Tahir Salahovun cənazəsi Təzəpirə gətirilib və o bugün 1-ci Fəxri Xiyabanda İçəri Şəhərdə ev muzeyindəki vida mərasimindən sonra dəfn edilməsi nəzərə tutulur. Tahir Salahovla bağlı mənim çatdıracaqlarım bu qədər. Növbəti buraxılışlarda xalq rəssamının dəfni ilə barədə daha ətraflı məlumatı real efirlə öyrənə biləcəksiniz. Odur ki, ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə bizim efirimizi izləməkdə qalın.